Məlumat verdiyimiz kimi, bir neçə gün əvvəl 15 yaşlı Şəki rayonunun Kiçik Dəhnə kəndində yaşayan qızın Maştağa qəsəbəsinə ərə verilməsi ilə bağlı görüntülər yayılıb və fakt təsdiqini tapıb. Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi tərəfindən qız atası evinə qaytarılıb, ailə nəzarətə götürülüb. Xurama xanım, nətərdir vəziyyət hal-hazırda? Vəziyyət halı yaxşıdır, Allaha şükür, qızım evdədir, heç bir şey olmuyordu, yalan söhbətdir. Bu da heç nə mənasız, heç nə yoxdur, bu nəyə görə olsun, mən bilmədim bu işi. Yəni hal-hazırda xanım evdədir? Bəli, evdədir, gözümün yanımdadır, heç hərə getməyibdir. Azyaşlının təhsil aldığı məktəbdən onun dərslərdə fəal olduğu belə bir hadisənin gözlənilməz olduğu bildirildi. Bu uşaq haqqında yalnızını deyə bilərəm ki, oxuduğu müddətdə həmişə özünü fəal göstərmiş, nümunəvi şagird olmuş və bu iki dərs ilində məktəbimizin 9-cu sinifini bitirmişdir. Bütün şagirdlər kimi o da 9-cu sinif imtahanını müvəffəqiyyətlə vermişdir və hal-hazırda uşaq rayon icra hakimiyyəti nümayəndəliyinin, belə Kiçik Dəhnə kənd icra nümayəndəliyinin əməkdaşları tərəfindən nəzarətə götürülmüş. Və əgər valideynləri istəyərsə, 10-cu sinifə gəlib öz təhsilini davam etdirə bilər. Yeniyetməyə qarşı hər hansı təzyiqlərin olub-olmamasını müəyyən etmək üçün müvafiq ekspertizyalar təyin olunub. Yaxın vaxtlarda bu kimi halın təkrar baş verməməsi üçün aidiyyatı qurumlarla yanaşı polis tərəfindən də müvafiq tədbirlər keçirilməsi davam etdirilir. İlkin araşdırma zamanı həmin yeniyetmə qızın ərə verildiyi, valideynlər də öz izahatlarında göstərdiyi kimi nişan mərasimi keçirilməsi faktı öz təsdiqini tapdı. Daha sonra yetkinlik yaşına çatmayan həmin şəxs və onun ərə verildiyi oğlan polis şöbəsinə gətirildi. Müvafiq hal-hazırda həmin yeniyetməyə qarşı hər hansı fiziki və yaxud da mənəvi təzyiqlərin olub-olmamasının müəyyən edilməsi məqsədi ilə müvafiq ekspertizalar təyin edilib və istintaq bölməsində də araşdırmalar davam etdirilir. Eləcə də həmin ailə polis və digər aidiyyatı qurumlar tərəfindən nəzarətə götürülüb, bir müddət keçdikdən sonra eyni halın təkrarlanmaması üçün hazırda müvafiq tədbirlər həyata keçirilir. Ayşə Məmmədli, Rəhman Həkimzadə, Vüqar Bəşirov, Dünya TV.